Çingiz müəllim, sizi salamlayıram, kollektivinizi salamlayıram. Keçən toyda siz bir ustadnamə söylədiniz. İstərdim ki, mən də 20-ci əsr Azərbaycan klassik aşıq sənətinin görkəmli nümayəndəsi Dədə Şəmşirin o ustadnaməsini səsləndirim. Sonra sizi dəvət edin bura. Çingiz müəllimi mən özümə ustad hesab edirəm. Atadan, anadan tərbiyə almaq. Övladına qüdrətdi mi? Qüdrətdi. Səadətdi böyük yolu saxlamaq. Bu da böyük hörmətdi mi? Hörmətdi. Hər düşən axşama açılır səhər. İnsanda xoş sifət ola xoş təhər. Minnətli çörəkdən minnətsiz zəhər. Qanan üçün şərbətdi mi? Şərbətdi. Fəhmi fərasəti gedə yanaşı. Mərifət elminə olmayan aşı. Sərraf kimi seçər ləli daşqaşı. Ağıl başda sərbətdi mi? Sərbətdi. Ovqatı dəyişmir faydalı yemək. Halal var qazanan olmaz puç əmək. Gələcək görməmək, söz eşitməmək. Bedəsilə zülmətdi mi? Zülmətdi. Özlüyünü varlıq anmayanlara, xalqın əhvalına yanmayanlara, xeyrini, şərini qanmayanlara, dil qandırmaq dəhşətdi mi? Dəhşətdi. Mətləb duyar, söz mətləbin arayan, yarasını təbib əli sarıyan, yar yoldaşdan, oğul qızdan yarayan, dünya sizə cənnətdi mi? Cənnətdir. Şakərin aşqarı deyil sarımsaq, ancaq şirin olul bal ilə qaymaq, dünya görmüş bir alimlə danışmaq, anlayana ləzzətdir mi? Ləzzətdir. Lalə nərgiz çəmən düzə yaraşır, sona gölə çaylar qaza yaraşır, uzun saç gəlinə qıza yaraşır. Papaq mərdə şöhrətdi mi? Şöhrətdi. Gözlənilən muraz başa gələrsə, tülək tərlan bir də daşa gələrsə, sözüm bəyənilib xoşa gələrsə, Şəmşir əldə fürsətdi mi? Fürsətdi. Ustada rəhmət sizlərə can sağlığı. Mən bu nəsiyyəti, bu dediyim sözləri bu iki balamıza arz edirəm. Sizlərə can sağlığı. Füzuli müəllim var olsun belə barmaqlar. Elimiz obamız var olun. Bu günləri bu sayda qonağın dəvəti qəbul edib gələn hər kəsin qarşısında baş əyirik. Siz sevinç bölüşürsünüz. Gün o gün olsun ki, bu sevinci sizin hər birinizin qapısında bölüşür.